mən yenə həkimə getməliyəm. Həkimə niyə gedirsən? Heç nə olmayıb, amma bir arada bir müayinədən keçməliyəm də, analizdir, uzidir. Kamran, başa düş də, bu belə olmaz. Ha, niyə olmur axı, niyə olmur da, niyə Rəna, niyə? Çünki mən boşanmamışam. Ha, boşanmamışsan, boşanacaqsan da. Kamran, sən də nişanlısan. Ha, mən də ayrılacaq. Bilmirəm, düz eləmişəm ya yox. Amma mən Kamranı 24 saat izləmək üçün bir nəfər tutmuşam. Yəni, Cənnət xala insult olmamışdan əvvəl. Nə demişdim? Demişdin ki, kiraya çıxacaq. Qəti qərara gəlmişdim. Sən başqa qızla görüşürsən. Və mən də bunu bilirəm, Kamran. Başqa qızı sevirsənsə, nişanı pozaq.